Hapishanada yazdığım şeylerden biri de anam Tarix hanım için. Özüm öz ölümüme qara kağızam. Bir qab suyu idim ki, içdilər məni. Yaşıl zəmi idim, biçdilər məni. Elə yer idim ki, ayaq dəyməmiş, tapdıya tapdıya keçdilər məni. Dərdin özünü tapıb, özünü dözdüm, küçə-küçə düşüb, heç kimi gəzdim. Bir Allah sevgisi qaldı canımda, bir ana sevgisi qaldı canımda, özgə sevgiləri canımdan üzdüm. Ta mənə günəşdən pay düşməz ana, qoy sənin kölgənə qısılıb ölüm, dolanım dünyanın dört bir yanını, gəlib ayağına yıxılıb ölüm. Yox, yox, uzaq elə özündən məni, sən məndən bir yolluq küssən yaxşıdır, hara dərd səpsələr orada göyərrəm, sən məni kökümdən kəssən yaxşıdır. Eh, sənə bir oğul ola bilmədim, şeirlə, sözlə baş qatıram mən. Eh, sizsiz bir ömür yaşamıram ki, hər gün əcəlimi yubadıram mən. Sənin əsrətini elə gəzmişəm, elə yeri yoxdur, ayaq dəyməmiş, mənim həyatımın nəticəsi bu, ölmək ölməməkdən nə gözəliymiş. Quşlar buludları sevdi, nə olsun, hamısı torpağın qucunda öldü, elə sözüm vardı sənə deyəsi, demədim. Dilimin ucunda öldü. Özüm öz ölümə qara kağızam, gəlib çatmamışam əlimə hələ, mən daha dünyadan küstüm bir yolluq, diş qıcaram bütün gözəlliklərə. Ah, niyə atlarım kəndir çeynir, qara gözlərimə kədər insaf mı? Bax, bu giliz dərdlər, bu giliz dərdlər hər gün ürəyimi gəzər, insaf mı? Bu kör gözlərimə mənzərə dünya, bu kar qulağıma səs sala bilməz, bütün pillələrim üzü aşağı. Ta heç kəs gözümdə ucala bilməz. Ay ana, hay ana üst tuturamsa, bədbəxtlik dalımca elçi yollayır. Mən hansı budağdan yapışıramsa, dar ağacı olub kəndir sallayır. Qollarım boş qalıb, elə boş qalıb, yanıram saçımdan dırnağımacan, hər gecə yuxumda o qızı görürəm. Deyirəm, gələcəm, deyir ki, haçan. Sıram, sıram, sıram ana, o qıza bir cavab verə bilmirəm, bu gücsüz canımla dəmir dərdləri, dişimi sıxıram. Əyə bilmirəm. Dörd fəsil ömrüm var, dördü də payız. Bax, sonra demə, ha, saraldı, getdi. Bir gün soruşarsan, hanı o bəxsiz? Deyərlər, ay xala, dərd aldı, getdi.